Bugünkü dərsimizdə valentlik və oksidləşmə dərəcəsini öyrənəcəyik. Valentlik anlayışı ilə siz 7-ci sinifdə tanış olmuşdunuz. Demişdiniz ki, element atomlarının özünə müəyyən sayda başqa element atomlarını birləşdirə bilmək xassəsidir. Artıq biz sizlə rabitələri keçmişik və kovalent rabitələri keçəndə dedik ki, hər kovalent rabitə bir valentlik deməkdir. Deməli, kovalent rabitəni bildikdən sonra biz valentliyə belə tərif veririk. Valentlik element atomlarının müəyyən sayda kovalent kimyəvi rabitə əmələ gətirmək xassəsidir. Valentlik birləşmələrdə bir atomu digər atomla əlaqələndirən kovalent rabitələrin sayı ilə müəyyən olunur. İstər bəsit maddələrdə, istər də mürəkkəb maddələrdə. Baxırıq indi, tutaq ki, su molekulu yazanda, H2O yazanda biz bilirik ki, hidrogen və oksigen arasında nə var? Kovalent rabitə var. Bax, bu rabitələrin sayı nəyi göstərir? Hər bir element atomunun valentliyini göstərir. Görürük ki, burada oksigenin 2 kovalent rabitəsi var. Oksigen 2 valentlidir. Hər hidrogenin də 1 kovalent rabitəsi var. Hidrogen də 1 valentlidir. Tutaq, yazmışıq azot molekulu. Bilirik ki, azot-azot arasında neçə qat rabitə var? 3 qat rabitə var. Bunlardan biri demişdik, sigma rabitə. İkisi isə nədir? Pi rabitəsidir. Amma üçü də nədir? Kovalent rabitədir. Qeyri-polar kovalent rabitədir. Deməli, burada 3 kovalent rabitə olduğuna görə azot neçə valentlidir? 3 valentlidir. Və yaxud da azot-hidrogen arasında deyirik ki, neçə kovalent rabitə var? 3 kovalent rabitə var. Burada da azotun sərbəst qoşa elektronları vardır ki, həmin qoşa elektronlar da donor-akseptor mexanizm üzrə rabitə yaradırdı. İndi baxaq. Deməli, hidrogen H3N, buna demişik amoniak, azotun burada nəyi vardı? P orbitalında, S orbitalında qoşa elektronları vardı. Azotun nüvəsinin yükü neçə idi? 7. 7-ni paylayanda 2-5, 5-i paylayanda 2S2, 2P3. Bu 3 elektron özünə 3 hidrogen birləşdirib. Bu qoşa elektronlar S orbitalındakı istifadə olunmamışdı. Deyirdik ki, bu qoşa elektronların və hidrogenin boş orbitalı hesabına kovalent rabitənin yaranma mexanizmini keçəndə demişdik. Bunu biz sizlə deməli, nə yaranır burada? Donor-akseptor mexanizm üzrə rabitə yaranır. Qoşa elektronlar gəlir hidrogenin boş orbitalında yerləşir. Artıq bunu siz bilirsiniz və NH4 ion əmələ gəlir ki, bu iona deyirik nə? Hidroksonium, ammonium ionu. Burada indi bunun quruluşunu açanda biz amoniakı açmışdıq ki, 3 hidrogeni var və 3 kovalent rabitə yaradır. Burada sərbəst elektronlar və indi yarandı nə? Azotun 4 kovalent rabitəsi yarandı və ona görə deyirik ki, azot burada neçə valentlidir? 4 valentlidir. Və bu zaman donor-akseptor mexanizm üzrə yaranan rabitə, bunlardan biri donor-akseptor mexanizm üzrə yaranan rabitədir ki, bunu necə göstəririk? Bax, belə ox işarəsi ilə göstəririk. Deməli, buradakı kovalent rabitənin sayı nəyi göstərir? Azotun valentliyini göstərir. İndi gəlin görək, oksidləşmə dərəcəsi nədir? Oksidləşmə dərəcəsi molekulda hər bir atomun payına düşən şərti yüktür. Bu nə deməkdir? İndi gəlin bunu izah edək. Deyirik ki, tutaq ki, alüminium, üstə gələk oksigen. Biz bilirik ki, burdan alınır nə? Alüminium oksid. Əmsalları düzəltmək 7-ci sinifdən öyrənmişik. Hələ oksidləşmə reduksiyaya keçməmsiz, ona görə adi qayda ilə oksigen 3 burada, 2 burada, bunlar üçün 2 ortaq bölünən 6, 6-nı 3-ə böldük, bura yazdıq, 2-ə böldük, bura yazdıq, alüminium 4 oldu, bura 4 yazdıq. İndi deyirik ki, bəsit maddələrin oksidləşmə dərəcəsi həmişə neçə olur? 0. Həmişə bəsit maddələrin oksidləşmə dərəcəsi 0-dır. Amma artıq burada alüminium oksid mürəkkəb maddədir və burada metallar özlərindən həmişə elektron verirlər. Elektron mənfi yüklü hissəcikdir, bilirsiniz 7-ci sinifdən. Kim elektron verirsə, o müsbət yüklənir. Deməli, burada alüminium müsbət 3 oksidləşmə dərəcəsi göstərir. Oksigen mənfi 2 oksidləşmə dərəcəsi göstərir. Deməli, bu müsbət 3 və mənfi 2 bunların şərti yükü, yəni oksidləşmə dərəcəsi hesab olunur. Deməli, uşaqlar, sabit valentli elementlərin oksidləşmə dərəcəsi valentliyinə bərabər. Məsəl üçün, alüminium həmişə müsbət 3-dür. Qələvi metallar, kimdir qələvi metallar? Lityum, natrium, kalium, ribidium, sezium. Bax, bunlar həmişə neçədir? Müsbət 1-dir. Qələvi torpaq metallar,
berilyum, magnezyum, kalsiyum, baryum, stransiyum. Bunlar həmişə neçədir? Müsbət 2-li. Üçüncü qrupun əsas yarım qrupundan alüminyum həmişə müsbət 3-dür. Flor həmişə mənfi 1-dir. Deməli, sabit valentlilərin valentliyi onların nəyinə bərabərdir? Oksidləşmə dərəcəsindən eynidir. İndi gəlin görək. Dəyişkən valentli elementlər bəs. Biz demişik ki, oksigen adətən deyirik 2 valentlidir. Amma bilirsiniz ki, oksigen 1 karbon monoksiddə, 1 də hidroksonium iyonunda oksigen neçə valentlik göstərir? 3 valentlik göstərir. Amma oksidləşmə dərəcəsinə gələndə isə oksigenin oksidləşmə dərəcəsi adətən mənfi 2-dir. Oksidlərdə, əsaslarda, turşularda, duzlarda mənfi 2-dir. Suda mənfi 2-dir. Bəs istisna halları varmı? Deməli, oksigen harada? Peroksidlərdə, bu peroksiddir. Bilirsiniz, oksidləri keçəndə demişik. Natrium peroksid və s. Bunlarda həmişə nədir? Mənfi 1-dir oksidləşmə dərəcəsi. Su peroksidlərdə kalium O2, kalsium natrium O2, natrium O2. Bunlarda həmişə mənfi 2-də 1-dir. Florla birləşəndə flor 2O və yaxud da flor 2O. Burada müsbət 2-dir. Deməli, florla birləşəndə də müsbət 2-dir. Oksigen yeganə florla birləşəndə müsbət göstərir. Qalan həmişə hər yerdə mənfi göstərir. İstisna halı, yəni mənfi 2 göstərir. İstisna halı peroksidlərdir. Bir də su peroksidlərdir. Qalan həmişə hər yerdə oksigen nə göstərir? Mənfi 2 oksidləşmə dərəcəsi göstərir. Məsəl üçün yazsam, natrium oksid mənfi 2-dir. Su mənfi 2-dir. H2SO4 mənfi 2-dir. Natrium OH mənfi 2-dir. Kalium 2 CO3 mənfi 2-dir. Bütün birləşmələrində oksigen həmişə nədir? Mənfi 2-dir. İndi gəldik hidrogenə. Deməli, hidrogen əsasən müsbət 1-dir. Baxırıq indi, istisna halları nədir? Hidrogen metallarla birləşəndə, tutaq ki, natrium H, kalsium H2. Burada həmişə nə göstərir? Mənfi 1 göstərir. Metallarla birləşəndə həmişə mənfi 1. Qeyri metallardan silisiumla mənfi 1. Bir də borla birləşəndə mənfi 1 oksidləşmə dərəcəsi göstərir. Qalan həmişə hər yerdə hidrogen nə göstərir? Müsbət 1 göstərir. Qeyri metallar, ümumiyyətlə uşaqlar, necə oksidləşmə dərəcəsi göstərir? Bütün qeyri metallar, metallarla və hidrogenlə birləşəndə özlərinin ən aşağı oksidləşmə dərəcəsi. Ən aşağı oksidləşmə dərəcəsi deyəndə nə başa düşəcəksiniz? Tutaq ki, 6-cı qrupun əsas yarım qrup elementlərinin ən aşağı oksidləşmə dərəcəsi neçədir dərkən, necə tapırsınız? 6-dan 8-i çıxırıq. Niyə 6-dan 8 çıxırıq uşaqlar? 6-cı qrup, qrupların cəmi sayı neçədir? 8 qrupumuz var. Bu 6-cı qrup elementidir. 6-dan 8-i çıxanda nə qalır? Mənfi 2. Deməli, 6-cı qrup elementlərinin minimum oksidləşmə dərəcəsi mənfi 2-dir. 5-ci qrup elementlərinin ki, 5-dən 8 çıxırıq, mənfi 3-dür. 4-cü qrup elementlərinin 4-dən 8 çıxırıq, mənfi 4-dür. 3-cü qrup elementlərinin ki, 3-dən 8 çıxırıq, mənfi 5-dir. Bax, bu qayda ilə, yəni, sonra 5-i də dedik, nə qaldı buradan? 4, 5, 6, 7-ni tapsaq, 7 çıxaq 8, bərabərdir, mənfi 1-dir. Bax, bu qayda ilə deməli, bunların ən aşağı oksidləşmə dərəcələrini tapırıq. İndi deyirəm ki, qeyri metallar, metallar və hidrogenlə birləşəndə özünün ən aşağı oksidləşmə dərəcəsini göstərir. Yəni, tutaq ki, azot metallarla birləşəndə, tutaq ki, natrium nitrit yazdım, burada mənfi 3-dür. Kalsium nitrit yazdım, burada mənfi 3-dür. NH3 yazdım, burada mənfi 3-dür. Və yaxud da kükürt, kalsium sulfit mənfi 2-dir.
Natrium sulfit mənfi 2'dir. H2S mənfi 2'dir. Xloru yazsaq, tutaq ki, kalsium xlorid mənfi 1'dir. Natrium xlorid mənfi 1'dir. H-xlor mənfi 1'dir. Yəni, qeyri metallar metallarla birləşəndə və hidrogenlə birləşəndə özlərinin ən aşağı oksidləşmə dərəcələrini göstərirlər. Oksigenli və digər birləşmələrdə isə müxtəlif oksidləşmə dərəcəsi göstərirlər. İndi tutaq ki, element sabit valentli deyil, dəyişkən valentlidir və bunun oksidləşmə dərəcəsini necə tapırıq? Tutaq ki, yazmışam H2SO4. Hidrogen bilirik ki, turşularda həmişə müsbət 1'dir. Oksigen mənfi 2'dir, kükürdü tapaq. Bunu tapmaq üçün bir təllik yolla, qısa yolla gedə bilərik. Bir də təllik yolla. Birinci təllik yolla deyim, sonra qısa yolla. Deməli, buradan hidrogen indeksini vurur oksidləşmə dərəcəsinə. Elədi nə? Müsbət 2. Üstə gələk X, üstə gələk mənfi 8. Bunu belə də yaza bilərik. Və yaxud da çıx 8 də yaza bilərik. Bərabərdir 0. Oksidləşmə dərəcəsinin cəbri cəmi 0-a bərabərdir. İndi buradan X bərabərdir. 8 bərabərliyin o tərəfinə keçdi, müsbət oldu. 2 bərabərliyin bu tərəfinə keçdi, mənfi oldu. Bərabərdir 6. Deməli, burada bunun oksidləşmə dərəcəsi nədir? Müsbət 6-dır. Və yaxud da qısa yolu nə deyirsiniz? Bunu vurduq bura, elədi neçə? Mənfi 8. Mənfi 8-dən ikisini bu müsbət apardı. Yerdə qaldı nə? Mənfi 6. Mənfi 6-da bərabərliyin o tərəfinə keçəndə oldu müsbət 6. Deməli, ortadakı həmişə müsbət olur. Niyə görə? Çünki bərabərliyin sağ tərəfinə keçir həmişə. Başqa bir misal da yazıram oksidləşmə dərəcəsinə ay. Tutaq ki, yazmışıq. Alüminium 2, SO4, 3 dəfə. Ya PO4 yazıq, qoy bunu. PO4, 3 dəfə. Yox, PO4 yazsaq olmaz. Çünki SO4 yazaq, PO4 də 3 valentlidir. Ona görə də formulu belə yazmışıq. İndi baxıram. Alüminium bilir ki, həmişə müsbət 3. Oksigen mənfi 3. Küçürdü tapaq. Mənfi 2, küçürdü tapaq. Nə edirik? Bunu vurduq bura. Elədi 12. 12-ni vurduq 2-yə. Elədi neçə? 24. 24-dən neçəni çıxdım? 6-nı çıxdım. Qaldı neçə? 18. Nə 18? Mənfi 18 təbii ki, niyə görə? Çünki burada bu mənfi 24 idi də, belə deyək də. O da bərabərin. Bu bir tərəfinə keçəndə olacaq müsbət 18 və 18-i də kükürdün sayına bölsəm, eləyəcək neçə? 18-i də kükürdün sayına bölsəm, eləyəcək neçə? 6. Deməli, kükür burada yenə müsbət 6. Və yaxud da təllik yoluna. Bunu vurduq bura. 6. Üstə gələk. X-imiz neçə dənədir? 3 dənə. 3 X. Çıxaq. 24. Bərabərdir 0-a. 3 x bərabərdir. 24 keçdi o tərəfə. Oldu müsbət. 6 keçdi. Oldu mənfi. 3 x bərabərdir. 18. X da bərabərdir nə? 6. Bu qayda ilə biz oksidləşmə dərəcəsini tapırıq. Belə. İndi tutaq ki, üzüm maddələrdən bir dənəsində deyil. İlə keçək. Tutaq ki, yazmışam bir dəfə CH2, xlor 2. Üzüm birləşmələrdə halogenlər, xlor, bromyod həmişə mənfi 1'dir. Hidrogen bilirik, müsbət 1'dir. Karbonu tapaq. Bir dəfə də yazmışam, CH3 xlor. Bu mənfi 1'dir, bu müsbət 1'dir. Bir dəfə də yazmışam, CH xlor 3. Bu mənfi 1'dir, bu da müsbət 1'dir. Baxaq, bunu buna vursam mənfi 2, bunu buna vursam müsbət 2. Deməli, bunlar bir-birini götürdülər, bu tək qaldı. Əgər tək qaldısa, oksidləşmə dərəcəsi nə oldu? 0 oldu. İndi bura baxaq, müsbət 3, mənfi 1. Mənfi 1, buradakı müsbətin birini götürdü, burada qaldı müsbət 2, düzdürmü? Müsbət 2 də bərabərliyin o tərəfinə keçəndə karbon burada oldu nə? Mənfi 2. Mənfi 2 oksidləşmə dərəcəsi göstərdi. Baxıram bura, vurdum, elədi mənfi 3. Mənfi 3-dən birini müsbət 1 götürdü, nə qaldı? Mənfi 2. Mənfi 2 də bərabərliyin o tərəfinə keçdi, oldu müsbət 2. Deməli, karbon burada müsbət 2 oksidləşmə dərəcəsi göstərir. Bunu da deyəndən sonra... Bir də uşaqlar, burada qarşı oksidlər keçmişik biz sizdən oksidləri keçəndə. Məsəl üçün yazmışdıq, dəmir 3, O 4. Bilirik ki, oksidin həmişə mənfi 2-dir, xarı olur olsun, oksid isə mənfi 2-dir. Dəmirin oksidləşmə dərəcəsi neçədir? Bunu biz açanda demişdik ki, 2 valentli dəmirin oksidi ilə 3 valentli dəmirin oksididir bu. Buradakı dəmir müsbət 3 oksidləşmə dərəcəsi göstərir, bu müsbət 2 oksidləşmə dərəcəsi göstərir. Müsbət 3 göstərən 2 dənədir. Bunu buna vurduq 6, 2 də üstə gəldik 8.
cəmi 3 dənə dəmirimiz var. Deməli burada dəmirin oksidləşmə dərəcəsi müsbət 3/8-dir. Bax belə qarşı oksidlərdə də oksidləşmə dərəcəsini belə kəsrlə göstəririk. Deməli bax bugünkü dərsimiz biz valentlik və oksidləşmə dərəcəsini öyrəndik. İndi gələn dərsimizdə oksidləşmə dərəcəsinə aid sizə çoxlu misallar verəcəm.